Azərbaycanın İsraildə səfirliyi açması ilə bağlı xəbər hər iki ölkədə coşqu ilə qarşılandı. Buna səbəb iki ölkə arasındakı tarixi əlaqələr və atılan bu addımla gələcək üçün yaranan perspektivlərdir. Bununla paralel Fələstində də diplomatik nümayəndəliyin açılmasının bəyan olunması Azərbaycanın İslam həmrəliyi prinsiplərinə və dəyərlərinə sadiqliyinin göstəricisidir. Azərbaycan regiondakı digər oyunculardan fərqli olaraq hər məsələdə yalnız sülhə xidmət edir. Siyasi şərhçi Elçi Mirzəpəyli bu addımın mahiyyətini ITV xəbərlə şərh edib. Bu, Azərbaycan tərəfindən verilən bir sülh mesajıdır və düşünürəm ki, son dövrlərdə İsrail ilə müsəlman dünyası arasında baş verən bu açılım prosesinin davamı olaraq Azərbaycanın attığı bu addımda mahiyyət etibarilə prosesə çox müsbət bir stimul verəcək. Bu, həm də digər dövlətlərin, xüsusilə də İslam Konferansı Təşkilatına daxil olan digər dövlətlərin də müvafiq istiqamətdə addımlar atmasına zəmin yaradır.